Son bir ayda Azərbaycan 4 milyon dollarlıq xurma ixrac edib. Margin Az'ın araşdırmasına əsasən hesabat dövründə xurma ölkənin neft-qaz sektoruna daxil olmayan mallar üzrə ümumi ixracda 6,35%-lik çəkiyə malik olub. Bu ilin 3 ayında Azərbaycanın xurma ixracı 42,3 min ton olub. Azərbaycanın xurma ixracı dəyər ifadəsində ötən ilin eyni dövrü ilə müqayisədə 17,7 milyon dollar artıb. Əlavə edək ki, xurma Azərbaycanın gəlirə görə neft-qaz sektoruna daxil olmayan mal qrupu içərisində 5-ci yeri tutur.